Siz qeyd etdiyiniz kimi 2023-cü ilin sonlarına doğru separatçıların Ermənistanda baş qaldırması istiqamətində haqqında bəzi fikirlər və məlumatlar gəlməyə başladı və bu xüsusən də ki Qarabağdan getmiş və öz xoşu ilə getmiş separatçı rejimin, dırnaqarası rejimin nümayəndələrinin yenidən baş qaldırmaq cəhdi də müşahidə olunurdu və təbii ki bütün bu cəhdlər müxtəlif spekulyasiyalara səbəb oldu. Həm Ermənistan daxilində, həm Azərbaycanda, həm ümumiyyətlə regionda bu müxtəlif şayələr yaşandı ki, güya bunlar öz yəni Dağlıq Qarabağ dırnaqarası Respublikanın buraxmaqdan peşman oldular və hətta bəzən belə məlumatlar gəldi ki, onlar hətta bu Respublikanın buraxılmadığını elan edirlər. Amma təbii ki Azərbaycan Respublikası prezidenti həm Azərbaycan daxilindəki əhaliyə, yəni Azərbaycan xalqına, həm də ki regiona və eyni zamanda qlobal güclərə məlumat verdi və bildirdi ki, bütün bunların əsası yoxdur. Azərbaycan xalqı bundan sonra separatçıların baş qaldırılması təhlükəsi olmadan yaşaya bilər və bu o demək ki, 2024-cü ildə separatçılar baş qaldıra bilməyəcək və Azərbaycanın bu separatçıların baş qaldırılmasına qarşı yetərincə gücü, qüvvəsi və sərşləsi var. Və Azərbaycan Respublikası Prezidenti həmişə olduğu kimi bu proqnozu verərkən, yaxud da ki, bu iddianı irəli sürərkən heç də havadan danışmırdı və o əlində olan məlumatlar əsasında belə deyirdi. Ona görə ki, artıq bizə separatçıların tamamilə ləğv olunması, Azərbaycan ordusunun yardımı nəticəsində, Azərbaycan ordunun apardığı əməliyyatların nəticəsində separatçıların köşkünün kəsildiyi artıq hamıya məlumdur və eyni zamanda bundan sonra buna qədər əgər Azərbaycan həm separatçılara, həm Ermənistana, həm bütün dünyaya separatçıların arasında dayananlara qarşı təkliyə mübarizə aparırdısa, bundan sonra belə deyil. Bundan sonra həm region dövlətləri Azərbaycanın yanındadır, Gürcistan, Türkiyəni və Rusiyanı nəzərdə tuturam. Azərbaycanın yanındadır bu separatçılara qarşı mübarizə aparmaqda. Eyni zamanda çox qəribə olsa da, Ermənistan özü də, Ermənistan hakimiyyəti də bu məsələdə Azərbaycana qoşulub.